Düzdür, biz biraz danışdıq. Bilmirəm nə dərəcədə effektiv danışa bildik mövzunun girişində. İlk növbədə təşəkkür edirəm dəvət etdiyinizə görə. Tamamilə doğru buyurursunuz. Çünki bu kreditlər elə bir mövzudur ki, bir çox sahələrə toxunmuş olur, bir çox sahələrə təsir edir. Bu nöqtəyi nəzərdən biz burada məsələyə birincisi kreditlərin, istehlak kreditlərinin götürülməsinin səbəblərini araşdırmalıyıq. Ondan sonra həmin istehlak kreditlərinin artması ilə və ya azalması ilə bağlı ümumi iqtisadiyyatımıza bu necə təsir göstərəcək, ona baxmalıyıq. Digər bir tərəfdən də ki, alternativlər barədə və bu vəziyyətdən çıxış yolları barədə düşünürəm ki, danışmalıyıq. Elə ilk öncə icazə versəz, belə bir giriş edək bu məsələyə. Ümumiyyətlə, istehlak kreditlərini insanlarımız niyə götürür? Yəni, ümumiyyətlə, dünyada. Bunun ən əsas səbəbi insanlarımızın gəlirlərinin xərclərinə uyğun olmaması. Daha doğrusu, gəlirlərinin xərclərindən daha az olması səbəbidir. Bu ən əsas səbəbdir. Digər bir səbəbə baxacağımız təqdirdə belə demək mümkündür. Bank sferasında həmin yəni rəqabətli mühitinin digər sferalara nisbətən daha yüksək olmasıdır. Yəni orada üzr istəyirəm daha inkişaf daha belə deyək yəni rəqabətli müşahidə edilir. Bəli, rəqabətli müşahidə olunur. Bir də bu nöqtəyi nəzərdən də baxanda kreditlərə yönəlmələr baş verir. Amma ən əsas şərt əlbəttə ki, vətəndaşlarımızın gəlir səviyyəsi. Emin bəy, biz burada kredit faiz dərəcələrinin niyə yüksək olmasını istəyirik müzakirə eləyək və sizcə bizim kifayət qədər imkanımız varmı ki, bu kredit faizlərini endirsinlər? Yəni, Rəhmanın verdiyi sual da çox önəmli idi ki, hazır ki, məqamda bu sərf eləyirmi? Yəni, deyilir, məsələn, bütün iqtisadçılar danışır. Bəzi hallarda biz rəsmi şəxsləri, məsələn, sahibkarlığın inkişafı ilə bağlı rəsmi şəxsləri danışdıranda da onlar qeyd edirlər ki, mərkəzi bank banklara daha çox təzyiq eləsin, banklar kredit faizlərini azaltsınlar, biznes kreditlərinə maraq yüksəlsin. Çünki dövlət bütün şəraiti qurub, qalır məsələ banklarda. Doğrudan da problem, belə deyək, problemin kökü banklardadır. Bankların bu tövsiyəyə, Mərkəzi Bankın tövsiyəsinə riayət etməməsindədir, yoxsa necə? Bilirsiniz, çox sağ olun sualınıza görə. Burada məsələyə banklar tərəfdən də biz baxsaq, görürük ki, banklar az riskli sahələri maliyyələşdirməyə getməkdə daha maraqlı olurlar. Digər bir struktural olaraq bəzi məsələlər var ki, məsələn, mülkiyyət hüququnun daha qanunvericilik nöqtəyi nəzərdən güclü gücləndirilməsi, yəni həmin hüququn bərkidilməsi qanunlar vasitəsilə. Digər bir səbəb məhkəmə instansiyalarının, məhkəmə işlərinin daha çevik, daha sürətli bir şəkildə aparılması. Yəni, bütün bunların bu faktorları nəzərə alaraq banklar istehlak kreditlərinin verilməsini daha az riskli hesab edirlər. Amma ümumilikdə götürəndə əlbəttə 18 milyarda yaxın ümumi kredit portfelinin 53-55% nisbətində istehlak kreditlərinə yönəldilməsi bu özü böyük bir göstəricidir. Və əvvəl də qeyd olunduğu kimi həmin istehlak faizlərinin, yəni istehlak kreditlərinin faizlərinin aşağı salınması bir çox halda yəni ümumilikdə götürüləndə həmişə də müsbət bir hal kimi qiymətləndirmək olmaz. Misal üçün, hazır ki bizim vəziyyətimizdə bildiyiniz kimi bu yaxınlarda Mərkəzi Bank uçot dərəcəsini yüksəltdi. Amma yəni, bu kredit faizlərinə heç cür təsir göstərməyən, yəni, bu Azərbaycan tendensiyasıdır ki, heç bir-birinin əlaqəsi yoxdur elə bil ki. Tam elə deməzdim, niyə görə? Çünki, belə deyim, uçot dərəcəsinə uyğun olaraq müəssisələr, daha doğrusu banklar həm depozit faizini az çox ona indekslənərək müəyyən etməyə çalışırlar. Əsas göstəricilərdən biri budur. Digəri isə verdikləri kreditləri də ona uyğun, belə deyim, ümumilikdə götürüləndə inflyasiya dərəcəsinə uyğun olaraq, inflyasiya
inflasiyanın qarşısının alınması üçün dövlətin əlində bir çox maliyyə belə deyim instrumentlər var. Onlardan biri də uçot siyasətidir. Yəni uçot dərəcəsinin artması, azalmasıdır. Hazırki vəziyyətdə dövlətimiz inflasiyanın qarşısını almaqdan ötürü, daha doğrusu Mərkəzi Bank uçot dərəcəsini artırır. Uçot dərəcəsinin artmasının səbəbi məlum oldu, amma nəticəsi nə olmalıdır? Normalda uçot dərəcəsi artırsa, avtomatik bankların, Milli Bankdan götürmüş olduğu vəsaitlərin maliyyəti artmış olur. Maliyyət artırsa, bu kreditin faizlərinə təsir eləməlidir və kreditin faizi yüksəldikcə kreditlərin maliyyəti artdığına görə onlara tələbat azalmalıdır. Bununla da inflasiyanın qarşısını kəsməyə doğru gedilir. Yəni, əslində bunlar arasında çox ciddi bir bağ var. Aydındır. Bəs Mərkəzi Bank hansı addımlar ata bilər ki, həm biznes kreditlərini stimullaşdırsın, bu bilmirəm nə dərəcədə mümkündür yoxsa yox, belə bir addım atmaq imkanı var, həm kredit faizlərinin aşağı düşməsi üçün bir iş görsün. Ümumiyyətlə, Mərkəzi Bank bunu edə bilərmi? Məsələn, Mərkəzi Bankın İdarə Heyətinin yeni sədri Talih Kazımov bank rəhbərləri ilə görüşəcək. Belə bir xəbər çıxdı. İlk dəfədir, səhv eləmirəmsə, bu baş verir. Bu görüş nə isə dəyişə bilərmi? Kredit faizlərinin azalması baxımından, biznes kreditlərinin stimullaşdırılması baxımından. Əlbəttə dəyişə bilər. Yəni, məsələn, nə edə bilər Mərkəzi Bank? Baxın, belə bir şey deyim, çox sağ olun sualınıza görə, amma administrativ olaraq Mərkəzi Bank bankların kredit siyasətini müəyyənləşdirmək üçün hər hansı bir, belə deyək, imkanı yoxdur. Yəni, administrativ olaraq hansısa bir qanunverici akt olaraq mı və yaxud hansısa bir qaydada bunu rəsmiləşdirmək elə bir imkanı yoxdur. Sadəcə, tövsiyə xarakterli, əlbəttə, görüşlər keçiriləcək, müəyyən danışıqlar aparılacaq və onun nəticəsində nələrsə hansısa bir qərarlar banklar tərəfindən verilə bilər. Amma ümumilikdə mən şəxsən müdaxilə edə bilməz. Burada məsələ həm də ondan ibarətdir ki, biz biraz da vətəndaş adına danışırıq və bu hər kəsin ən yaralı nöqtəsidir kredit faizlərinin yüksək olması. İstəyirik ki, kredit faizləri aşağı düşsün. Burada Mərkəzi Bank birbaşa qərar verə bilməz. Özünüzə qeyd elədiniz, bankların siyasətinə birbaşa müdaxiləsi reallaşa bilməz. Digər tərəfdən bu vətəndaşların ən böyük istəyidir və düşünürük ki, iqtisadiyyatımıza hansısa şəkildə uyğunlaşa bilər. Kredit faiz dərəcələri 2-3%, məsələn, Milli Məclisin deputatı Vüqar Bayramov qeyd edir ki, 4% aşağı düşə bilər. Bir çox iqtisadçılar da bunu düşünürlər. İndi bunun üçün artıq nə olmalıdır ki, bu faizlər aşağı düşsün? Çox sağ olun sualınıza görə. Ümumiyyətlə, kredit faizlərinin yüksək olması məlumdur. Yəni, istehlak kreditləri kifayət qədər yüksəkdir. 18% ilə 26% arasında olan bir istehlak kreditlərindən, faizi olan istehlak kreditlərindən danışırıq. Uçot dərəcəsi də 7.25 olaraq, 7.75 üzr istəyirəm olaraq nəzərə alsaq, bu kifayət qədər böyük bir fərqdən söhbət gedir. Sadəcə endirilə bilər, amma hazırki mərhələdə onun endirilməsi ölkə iqtisadiyyatı üçün mənfi təsir göstərə bilər. Səbəb nədir? İnflasiya təzyiqi həddindən artıq yüksəkdir. Bu dəqiqə Milli Bank çalışır ki, həmin uçot dərəcəsini artırmaqla və istehlak kreditlərinə bir növ, yəni bu istiqamətdə ümumi pul axınına, pulun həcminə təsir etməyə çalışır. İndiki mərhələdə kreditlərin faizin aşağı salınması nəyə gətirib çıxaracaq? Kreditlərə tələb artacaq. Və inflasiya nəticə itibarilə həmin gəlirlərimizi daha çox, belə deyək, dəyərsizləşdirmiş olacaq. Yəni, indiki mərhələdə istehlak kreditlərinin, bəli, istehlak kreditləri yüksəkdir, amma onların aşağı salınması. Mən belə başa düşdüm ki, hazır ki, inflasiya dərəcəsi bizə hərəkət eləmək imkan vermir həm də. Çünki ona görə uçot faiz dərəcəsi artırılır. Mərkəzi Bank artıq bu addımı atır. Onun ardınca da banklar kredit faizini azalda bilmirlər. Bəli, bunu ümumilikdə tamamilə doğrudur. Yəni, hazırki vəziyyətdə əksinə, yəni Milli Bankın kredit faizlərinin aşağı salınması ilə bağlı tövsiyəsindən daha çox ən azı sabit saxlanılmasına, yəni daha ümumi
maliyyə siyasətinə uyğun olardı deyə düşünürəm. Və son sual bu banklarla bağlı, özəl banklarla bağlı. Onlar mənə elə gəlir ki, maraqlı deyirlər. Yəni, onlar əsas banklar üçün nədir? Versin mənə krediti və mən yavaş-yavaş onu qaytarım faizi ilə bir yerdə. Digər bir şeylər düşünürəm ki, o qədər də önəmli deyil. Bax, onları bu prosesə cəlb eləmək üçün, onları bu işdə daha maraqlı etmək üçün hansı alətlər var və ya dünyada hansı təcrübələr var? Mən biraz çox sağ olun sualınıza görə. Bundan öncə də qeyd elədim ki, banklar daha az riskli həm maliyyə mənbələri nöqtəyi nəzərdən, amma maliyyə axınlarına da həmin vəsaitlərin, kreditlərin verilməsinə daha az riskli bir sahəyə meyillənməyə çalışır. Bunun üçün də dediyim kimi, yəni real olaraq iqtisadiyyatdakı vəziyyət daha da şəffaflaşmalıdır, mümkün olduğu qədər. Eyni zamanda qanunvericilik nöqtəyi nəzərdən də bəzi tədbirlər görülməlidir ki, istehlak kreditlərindən daha çox, misal üçün, istehsalı dəstəkləyici kreditlər verilsin. Və əgər bir məsələni qeyd etmək istəyirəm, əgər mümkündürsə, misal üçün, o əlavə ilə bağlı da bizim bir cədvəli əgər mümkündürsə, onu bir dənə göstərərdik hazır. Ölkələrin bank faizlərini qeyd edirsiniz. Ölkələrin bank faizlərini. Qrafik təsvirimiz var. İndi əməkdaşlarımız həmin rəqəmləri ekranlara gətirəcəklər, monitorda olacaq və biz birlikdə görəcəyik. Efirdən... Ekranda görsənir, bəli. Ekranda görsənir. Deməli, orada gördüyünüz kimi ümumilikdə ölkələr var. Orada 4 Azərbaycan, Qazaxıstan, Rusiya, Birləşmiş Ştatlar. Orada 4 göstərici əsasən inflyasiya faizi var, uçot dərəcəsi var, depozit faizi var və eyni zamanda kredit faizləri qeyd olunub. Bir informasiya üçün əgər görəcəyiniz təqdirdə, yəni bunlar əslində hamısı bir-biri ilə əlaqəli olan dəyərlərdir, rəqəmlərdir faizlər. Gəlin, mən sizə deyim, inflyasiya faizi Azərbaycanda 6,7% göstərilib. 2021-ci il üçün. Bəli, uçot dərəcəsi 7,75%, depozit faizi 8,25%, kredit faizi 18,26% arasındadır. Hansı ölkə maraqlıdır, onu da deyim sizə. Bu da Qazaxıstan, Rusiya və Amerika Birləşmiş Ştatları. Onları mən sadəcə bir şey qeyd etmək istəyirəm ki, yəni burada Amerika biraz fərqli bir situasiyadır. Yəni, kifayət qədər geniş bir mövzudur, amma Azərbaycanla bağlı onu qeyd edeyim ki, nəzərə alaq ki, həmin inflyasiyanın faizına ən çox təsir edən, misal üçün, idxal məhsullarımıza 21% qiymət artımından söhbət gedir. Və qida sektorunda olan artım 15,8% təxminən bir artımdan söhbət gedir. Dünyada gedən proseslərdə, məsələn, bugün deyəndə, bugün orada gecədir, Amerikada Fed-in açıqlaması olmalıdır. Böyük ehtimalla 0,75 ilə bir arası bir uçot dərəcəsinin artırılması gözlənilir. Emin bəy, sizin açıqlamalardan sonra məndə belə bir təsəvvür yarandı ki, hətta bank kredit faizləri arta da bilər. Yox, mən çox sağ olun suala görə, amma burada məsələ necədir? Əslində, kifayət qədər yüksəkdir bizim onsuda bank kreditlərimizin faizi. Yəni, sadəcə indiki mərhələdə onların aşağı salınması elə bizim vətəndaşlarımızın real olaraq düşünürəm ki, inflyasiya nöqtəyi nəzərdən gəlirlərini bitirə bilir. Amma məsələn, ötən illərə baxanda bizdə bu qədər deyildi inflyasiya. Onda da bank kredit faizləri heç dəyişmirdi ki. Bu da başqa bir müzakirə mövzusu. Bəli, bəli.